Salam, sizinlə danışan İlkindir. Bir aya proqramçı olmaq, nağıl kimi səslənir. Siz proqramçı sözünü deyəndə nəyi nəzərdə tutursunuz? Proqramlaşdırma mənim fikrimcə qaydalar siyahısıdır. Sadəcə instruksiyalardır. Bu nə deməkdir? Misal üçün, mən dostuma deyirəm ki, evdən çıx, sağa dön, ondan sonra 300 metr qabağa get, 300 metrdən sonra isə solda yol görəcəksən. O yolu keçəndən sonra qabağında supermarket olacaq. Supermarketə daxil olandan sonra sağ tərəfində çörək və un məmulatların yazısının altında olan sağ tərəfdən ikinci çörəyi götür və kassaya get. Kassada ödənişini et, çörəyini götür və ondan sonra bundan qabaq verdiyim instruksiyaları əksinə çevir və evə qayıt. Axırıncı bir dəqiqə ərzində mən bir instruksiya verdim. Amma instruksiyanı mən insana verdim, düzdür? Kompüterə verilən instruksiya isə proqram deyil. Bu analogiya beynimizə çox gözəl oturur. Niyə? Çünki gündəlik həyatımız oxşayır. Amma danışdığım instruksiya Azərbaycan dilində idi. Kompüterin dillərinə isə proqramlaşdırma dilləri deyilir. Qayıdaq bizim mövzuya. Proqramlaşdırmanı bir aya öyrənmək olarmı? Mən onlarla insanlara proqramlaşdırmanı öyrətmişəm. Mənimlə qalın və videonun axırında mən sizə bu statistika haqqında məlumat verəcəm. Kompüterlə davranışınız yaxşı səviyyədədirsə, siz bunu etməyə çalışa bilərsiniz. Soruşacaqsınız, necə? Bir proqramlaşdırma dilini seçin. Misal üçün, Python, PHP, JavaScript, bunlar girişi asan olan dillərdir. Və ya dərhal obyekt-yönümlü proqramlaşdırmaya keçin. Bu, Java və C# dilləridir, misal üçün. Narahat olmayın. Bir dili öyrənəndən sonra başqa dillərə keçmək daha da asan olacaq. Dili seçdiniz. Bundan sonra nə idi? Əsasları öyrənin. Əsaslar nədir? Giriş-çıxış operatorları. Çevrilmə. Şərtlər. Dəyişənlər və massivlər. Looplar və funksiyalar. Bunlar hamısının haqda bir-bir başqa videolarda danışacaq. Mən məsləhət görərdim ki, ilk proqramınız kalkulyator olsun. Əvvəldə kalkulyatorunuzun interfeysi, yəni dizaynı heç olmasa da olar. Hamısını command line ilə yaza bilərsiniz və birinci rəqəmi daxil edirsiniz, sonra ikinci rəqəmi daxil edirsiniz, enter düyməsinə basırsınız və nəticəni alırsınız. Bu, ən asan formada yazılan kalkulyatordur. Sizin ilk proqramınız gözlədiyiniz kimi normal işləyirsə, o deməkdir ki, siz artıq proqramlaşdırmanın əsaslarını başa düşdünüz. Çalışın ki, yazdığınız proqram bundan öncə sıraladığım əsaslardan istifadə etsin. İlk başlayanda proqramlaşdırma prosesi nəcür olur? Siz yeni layihə yaradıb kodunuzu yazırsınız. Proqramınızı işə salırsınız. Hər hansı bir xəta görürsünüz. Həmin xətanı Google-da axtarırsınız. Bir neçə cür həll tapırsınız. Heç bir həll tapa bilmirsinizsə, saatlarla zaman itirmişsinizsə, o deməkdir ki, sual verməyə zamanı gəldi. Ətrafınızda bilikli bir insan tapın. Həmin siz yazdığınız kodu başa düşə bilən bir insan tapın. Bunun üçün siz sosial şəbəkələrdə hər hansı bir qruplara müraciət edə bilərsiniz və ya stackoverflow.com saytına daxil olub, orada da hər hansı bir sual verə bilərsiniz. Bu işlə artıq məşğul olan bir dostunuz varsa, ona da müraciət edə bilərsiniz. Amma bu proses saatlarla davam da edə bilər. Probleminizi nə cürsə həll edirsiniz. İndi qalır başa düşmək. Niyə sırf siz yazdığınız həll işlədi? Kod yazmağa davam etmək və proqramınızı işə salmaq lazımdır. Nəticədə bir proqram alınır və siz artıq özünüzə başlayan proqramçı deyə bilərsiniz. İndi isə keçək söz verdiyim statistika. Bir aya proqramçı olmaq olarmı? 2 aya öyrənib ilk proqramlarını yazan 3 tələbəm olub. Bir aya ilk sıfırdan yazılan web saytı quran insan tanıyıram. 2 həftəyə proqramlaşdırmanın məntiqini başa düşüb, bir proqramlaşdırma dilini seçib ilk proqramlarını yazan çox çalışqan bir dostum var. Siz də bu cür istəyirsiniz? İndi başlayın. Nədən başlayayım sualınız yaranırsa, bu videoda baxa bilərsiniz.